Gədəbəy rayonu Mormor Su Zavodunun müdiri Arif müəllim öz peşəkarlığı, məsuliyyətli rəhbərliyi və insanlara olan səmimi münasibəti ilə seçilən nümunəvi idarəçilərdəndir. Onun rəhbərliyi altında zavodda istehsal olunan məhsullar yüksək keyfiyyəti, gigiyenik tələblərə tam cavab verməsi və təbiətə qayğı prinsiplərinə əsaslanması ilə fərqlənir. Arif müəllim həm işgüzar fəaliyyəti, həm də kollektivə göstərdiyi diqqət və qayğı ilə hörmət qazanmış rəhbərdir. O, işçilərin sosial rifahını daim diqqətdə saxlayır, sağlam və təhlükəsiz əmək mühitinin formalaşdırılmasına xüsusi önəm verir. Bununla yanaşı, yerli əhalinin məşğulluğuna verdiyi töhfə Gədəbəy rayonunun sosial-iqtisadi inkişafına mühüm təsir göstərir. Arif müəllim Ulu Öndər Heydər Əliyevin siyasi kursuna daim sadiqdir. Heç bir təmənna güdmədən, tutduğu vəzifədən asılı olmayaraq, vəzifədə olub-olmamasından asılı olmayaraq, Prezident İlham Əliyevə, dövlətçiliyimizə sabit, stabil, sadiq adamdır. Heç bir qüvvə onu heç vaxt əqidəsindən döndərə bilməz. Arif müəllimi qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlıların həmrəyliyi günü və yeni il münasibətilə səmimi qəlbdən təbrik edirik. Ona möhkəm can sağlığı, ailə səadəti, iş fəaliyyətində davamlı uğurlar, rəhbərlik etdiyi müəssisənin daha böyük nailiyyətlər qazanmasını arzulayırıq. Qoy yeni il Arif müəllim üçün yeni uğurlar, nailiyyətlər, sevincli günlər və ən əsası bol ruzi gətirsin. Yeni iliniz mübarək.